çoşkun da qıtır ki deneyiniyə. Bəlkə bulvara gedək. Bulvarda nə var? Gəzirik də sizi. Maraqsızdır axı. Bəlkə restorana gedək, acam yemək yeyək. Ya restoranda nə var? Gəl bir sən yeyək. Ha, nəyə? Gizdən pat oynayaq. Ha, oynayaq. Yekə kişi sənə, mən şəhərdə azdırmısan Bakıda, gəlib İstanbulda özlə qarqdal alıyırsan, acından ölürəm, üç gündə mən xəbərim var.